Alimlər birinci tip diabeti tam sağaltmağın üsulunu açıqlayıb. Çin alimləri dünyada ilk dəfə xəstənin öz hüceyrələrini yenidən proqramlaşdıraraq birinci tip diabeti sağalda bilib. Bir il əvvəl allogenik kök hüceyrə transplantasiyası keçirən 25 yaşlı qadın transplantasiyadan 3 ay keçməmiş öz insulinini istehsal etməyə başlayıb. Şəkərli diabet zamanı insan bədənindəki hüceyrələr glukoza metabolizmini dayandırır. Glukoza isə insan bədənini enerji ilə təmin edir. Dünyanın bir çox endokrinoloqu bu transplantasiyanı sensasiya adlandırıb. Mütəxəssislər belə bir mürəkkəb xəstəliyin müalicəsi üçün bir illik müşahidənin yetərli olmadığını da vurğulayıb. Xatırladaq ki, birinci tip şəkərli diabet otoimmun xəstəlikdir, yəni insan orqanizmi insulin istehsal edən hüceyrələrinə hücum edir. Nəticədə iltihab baş verir və hüceyrələr ölür. Buna görə də transplantasiya edilmiş hüceyrələr də bu hücumlara məruz qala bilər. İkinci tipdə isə fərqlidir. İnsulin istehsal edən hüceyrələr hücuma məruz qalmadığından köçürülmüş hüceyrələrin işləmə ehtimalı yüksək ola bilər.